Salam əzizləyicilər, bugün mən sizə köhnə model olan SSR4-dən qalan, bizə yadigar qalan Motorola Mirai barəsində, daha doğrusu Korobka barəsində məlumat vermək istəyirəm. Onu necə yığmaq lazımdır, məhz onu sizə çəkib sizlərlə də paylaşacağım. Çox da mən danışmıram, sadəcə olaraq istəyirəm ki, deyəm. Əgər sizin marağınızda varsa, sadəcə olaraq videoya diqqətlə baxın. Bəs salam. Keçək əsas məsələyə. Deməli belə, keçdi əsas məsələyə. Sadəcə olaraq mən bunu üstündən çıxardacağım və sizlərə təqdim edəcəm. Hop, şimdi qarışdırdım hamısını. Sökmüsüz. Çox problem olan bu şeydir. Bu necə yığılır və hansı moment qoymaq lazımdır bu? Option. Sizdə birinci növbədə diqqətlə fikir verin. Sizdə yəni ulduz bu modeldirsə bunun iki növü olur. Diqqətlə fikir verin. Baş barmaq. Neytral. Neytral. Niyə neytral? Burada skoros yoxdur. Skoros 1. 2-nin arasında neytralı var. Ona görə də neytral, neytral. Bu qaydada barmaqla tutursunuz, hansı da rahatdır. Onu bilin ki, bu iki barmaq neytraldır. Və üçüncü barmağı sadəcə olaraq bunu tutmaq üçün. Və bunu döndərirsiniz bu qaydada. Hər ikisini bu qaydara döndərirsiniz. Skoros, yəni vilka qarışmasın deyə bu qaydada. Hər iki vilka bu qaydada. O yana getməli deyil, arxaya gəlməlidir. Bu qaydada. Burada da öz məsafəsi olmalıdır. Və bu qaydada barmağı taxırsınız. Yəqin ki, aydın oldu. Deməli, skoros burada yoxdur. Neytral 1, neytral 2. 1-dən 2-nin arasında neytralı var. Yəni, neytral, neytral. Ona görə mən belə deyirəm. Neytral 1, neytral 2, 3, 4. Yəqin ki, aydın oldu. 4, 3, 2, neytral 1 və neytral. Yəqin ki, aydın oldu. Diqqətlə fikir verin. Bax. Burada neytral, neytral. Bu qaydada. Yəni, bu modeldirsə, ulduzu bu cürdürsə, diqqətlə fikir verin. Neytral, neytral. Bu qaydada barmaqla tutursunuz. Və digər barmağı da yəni saxlamaq üçün. Hər iki vilka döndərirsiniz bu qaydada. Yəni ki, dala yox, irəli. Hər ikisini irəli döndərirsiniz. Bu qaydada dayanmalıdır. Və salam. Və bunu da qaytarıb öz yerinə bu qaydada taxırsınız. Burada başqa bir şeyə toxunmursunuz. Yəni ki, aydın oldu. Və böyük ulduzu deyək, Şesterniya. Böyük vilkaya özdə diqqətlə fikir verin. Balaca hissəsi aşağıda olmalıdır. Digərini isə balaca vilkaya, balaca şesterniya, balaca hissəsi yuxarı olmalıdır. Bu qaydada. Və öz yerinə tələsmədən öz yerinə keçirirsiniz. Bu qaydada. Bunun da bu hissəsində öz şpilkası var. Bu şpilka olmalıdır mütləq. Həm birinci skoros, həm də starter. Yəni, siz ruçkanı dartanda məhz bunun vasitəsilə mühərriki döndərirsiniz. Yəni, həm birinci skorosdur, həm də starter. Bu qaydada hal-hazırda gördüyünüz kimi buna diqqətlə fikir versəz, neytraldır. Mən bunu buradan rahat tuturam. Neytral. Bir. Yəqin görsənir. Artıq tuta bilmirəm. Çünki birinci skorosdur. Birdən ikinin arasında neytral. Üç.
kaydedelim. 4. Salam, burada çətin bir şey yoxdur. Və istəyirəm onu yaxından baxaq, harda necə nə olur. Deməli, hal-hazırda yəni bu gördüyünüz şesterniya hər iki tərəfdə neytraldır. Yuxarıda da, aşağıda da. Burada da həmçinin. Hər ikisi neytraldadır. Yəni aşağı nə dəymir, nə yuxarı dəymir. Deməli, biz bunu indi birinci skorusa salacağıq. Bu şesterniya gördüyünüz kimi. Bu şesterniya bu. Bu şesterniya yuxarı qalxmalıdır. Bunu belə saxlayaq ki düz ortasına keçsin. 1. Birinci skorus. İndi biz birden iki neytrala saldıq. Gördüğünüz gibi neytraldı. Ve diğer burada olan bir kaya dikkatle fikir verirseniz kalkır ikiye. Ve gelip bura. 2. Gördüğünüz gibi. Ve 3'e salmak lazımdı. Düşür aşağı. Bu düştü aşağı. Düştüyse diğeri de düşmeli aşağı. 3. Ve biz indi 4. skorası salmalıyıq ki bu aşağı düşsün. Bu kaydada. Metkaliyax bunu. Ki tez düşsün. Ve 4 vəssalam. Burada çətin bir şey yoxdur. Yəqin ki aydın oldu. Video tekrarından baxırsınız ve qarovqanı quraşdırırsınız. Yəqin ki aydın oldu. Hələlik növbəttə ki kanalımıza abunə olmağı unutmayın. Qismət olsa növbəti videoda görüşmək ümidi ilə. Özünüzdən müğayət olun.